Bir Mehir, İranda, eləcə də Güney Azərbaycanda başlayan dərs ili heç də hamı üçün sevincli olmadı. Minlərlə balamız ana dilini evdə qoyub, yabancı dildə dərs oxumaq məcburunda qaldı. Müxtəlif şəhər və qəsəbələrdə uşaqlarımız farsça təhsilə etiraz olaraq, üzərində Türk dilində mədrəsə olmalıdır hər kəsə, hanı mənim ana dilim və s. sözlər yazılmış pankartlarla məktəbə getdilər. Uşaqların bu etirazlarına baxmayaraq, heç nə dəyişmədi. Yeni məktəblərdə farsça oxumaq məcburunda qaldılar. Güney Azərbaycanda elə uşaqlarımız var ki, məcbur qalsalar belə farsça dərsləri anlaya bilmirlər. Bu da uşaqların həyatında məhrumiyyətlərə səbəb olur. Belə uşaqlardan biri də Sanaz Məhəmmədi adlı 7 yaşlı balaca qızcığazdır. Sanaz Xiyov şəhərinin Əməldar kəndindəndir. O, bu il birinci sinifə başlayıb. Lakin elə dərslərin ilk günündən farsça bircə kəlmə də bilməyən bu qızcığaz üçün məktəb tam bir işgəncə məkanına çevrilib. Kənd mühitində böyüyən və farsçaya qulağı alışmayan Sanaza öyrətmənin farsça anlattığı dərs çox çətin olub və o dostlarından geri qalıb. Belə olan halda öyrətmənlər onun valideynlərini məktəbə çağırdırıb, uşaqlarında zehni sorunun olduğunu bildiriblər. Ailəsi Sanazı həkimlərə apararaq müayinə etdirib. Nəticədə məlum olub ki, uşağın heç bir zehni və fiziki sorunu yoxdur. Sadəcə 7 illik ömründə farsça heç bir zaman eşitməyən uşaq üçün birdən-birə bütün dərslərin farsça olması çətin olub və uşaq buna görə də dərsləri qavraya bilmir. Beləliklə, Sanazın farsça qavraya bilməməsi onun məktəbdən məhrum edilməsinə səbəb olub. Göründüyü kimi, farsların yeritdiyi asimilyasiyon siyasəti böyüklərdən çox körpə balalarımıza təsir edir və onların həyatını məhv edir.